Daxili qoşunların Naxçıvan əlahiddə əməliyyat briqadasının minatan bölmələri ilə döyüş atışlı taktiki xüsusi təlim keçirilib. Minatan bateriyasına həyəcan. Oldu. Buyur. Bateriya rotasiya növrüdü. Bateriya həyəcan signal verilmişdir. Bateriya həyəcan. Minatan bölmələri həyəcan signalı ilə qaldırılaraq təlim rayonuna çıxarılır. Ərazinin vizual kəşfi aparıldıqdan sonra atəş mövqələrini tutan bölmələr minatan qurğularından döyüş atışlarını yerinə yetiriblər. Yerdəyişmə edərək planlı və plandan kənar hədəfləri məhv edən heyətlər qarşıya qoyulmuş məqsədlərə nail olublar.